3 kişi, 2 qadından ibarət turist qrupu dağa çıxmaq istəyir və bu anda yer səthində havanın temperaturu müsbət 22 dərəcədir. Turistlərin hərəkət trayektoriyası verilmişdir. Bir ölçü vahidi 1 kilometrdir. Hər 100 metr yüksəkliyə qalxdıqca temperaturun 0,6 dərəcə azaldığı qəbul edilmişdir. Turistlərin qalxa biləcəyi maksimal hündürlüyü tapın. Burada iki üsul tətbiq edə bilərik. Funksiyamız fx bərabərdir. Mənfi 4-də 3 x kvadrat üstü gəlsin 3x şəklindədir. Birinci funksiyanın törəməsini alıb 0-a bərabər edərək buradakı x-i tapıb funksiyada yerinə yaza bilərik. İkinci isə n bərabərdir. 4ac minus b kvadrat bölünsün 4a düsturundan istifadə edə bilərik. İkinci üsul tətbiq edək. N bərabərdir. 4, burada c 0 olduğu üçün bu hissəni artıq yazmıram. Mənfi 3-ün kvadratı 9 bölünsün 4 vurulsun mənfi 4-də 3. Bərabərdir. Mənfi 9 bölünsün. 4 ilə 4 ixtisar getsə, mənfi 3 qalar. 9, mənfi 9 bölünsün, mənfi 3, müsbət 3 edir. Deməli, qalxa biləcəkləri maksimal hündürlük 3 kilometrdir.